Abdullah Şaiq, anası Mehri xanım və Xorasan. Abdullah Şaiqin mənzil müzeyinin ekspozisiyasının ikinci otağındakı göşələrdən biri Xorasan göşəsi adlanır. Bu göşə Abdullah Şaiqin anası Mehri xanıma və ədibin həyatının Xorasan dövrünə həsr edilib. Göşənin mərkəzi hissəsində Abdullah Şaiqin anası Mehri xanımın 1903-cü ildə Tiflisdə çəkdirdiyi iri fotoportret asılıb. Burada Mehri xanımın portreti ilə bərabər Xorasanın, ədibin yaxın qohumlarının fotoları, əlyazma və kitablar nümayiş etdirilir. Şaiqin xatirələrindən. Anamı çox sevirdim. O mənim sərmayə-i həyatım idi. Anam savadı olmasa da çox ağıllı, zabitəli, möhkəm xasiyyətli, dediyinin üstündə duran qadın idi. Mehri xanım da Şaiqi çox sevər, onu hər cür təhlükədən qoruyardı. Hətta bir gün Şaiq lap kiçik ikən anasının qadağalarına baxmayaraq, kürə daş atmağı çox sevdiyindən yenə kür qırağına inir. Anası bunu biləndə onu bərk məzəmmət edir və Şaiq özünün də dediyi kimi evdə gizlənməyi yer axtarır. Bir gün çarşabından, boyundan, yerişindən anama bənzəyən bir qadın gördüm. Sevinc içində qaçıb yanına getdim. Əllərimlə çarşabını açaraq, üzünə baxdıqdan sonra hönkür-hönkür ağlamağa başladım. Qadın məni tanıdı. Qucaqlayıb üzümdən öpə-öpə, ağlama oğlum, ağlama. Bu saat gedib ananı göndərəcəyəm. Belə dərin məhəbbətlə sevirdi Şaiq anasını. Abdullah Şaiq istər xatirələrində, istərsə də yaradıcılığında ana mövzusuna çox toxunmuşdur. O, anasını ağbəniz, açıq alınlı bir qadın kimi təsvir edirdi. Onun ən gözəl şeirlərində, ana piyesində ana, qadın böyük məhəbbətlə təsvir olunmuşdur. Mehri xanım ata tərəfdən sarbanda bayramlılardan, ağalardan, ana tərəfdən isə Dəmirçi Həsənli kəndindən əminlilərdən idi. Uşaq içən Nərmanovlar familiyasına mənsub olan Molla Fatmanın yanında 3-4 il oxumuşdusa da bir şey öyrənməmişdi. Çox dikbaş, rəyasət sevən, öz mənliyini hər şeydən üstün tutan bir qadın idi. Xorasana gedib İmam Rızanın qəbrini ziyarət etmək Mehri xanımı çoxdan karşısı idi. Eyni zamanda o, uşaqlarına dini təhsil vermək istəyirdi. Dəfələrlə əri Axund Mustafadan xahiş etmişdi, amma o buna qəti surətdə razı olmamışdı. Ərinin rədd cavabına baxmayaraq, Mehri xanım öz fikrindən dönmür, gecə-gündüz ağlayır və onu razı salır. Atası Abdullahını gələcəkdə din xadimi görməyə arzusunda olduğu üçün sonda bu səfərə çıxmalarına razılıq verir. Anası Şaiqi, digər iki övladını və qulluqçuları Məşədi Pərini də götürüb Xorasana gedir. Xorasan, Şaiqin ədəbiyyata ilk qədəm qoyduğu şəhər idi. Belə ki, Abdullah Şaiq qardaşı Yusiflə birlikdə 1894-1899-cu illərdə təhsilini Xorasanda Mirzə Yusifin yeni üsulla açılmış məktəbində davam etdirir. Atası Axund Mustafa məktub yazaraq uşaqları məktəbin müdiri Mirzə Yusifə tapşırır. Ərəb və fars dillərini mükəmməl öyrənən Abdullah dini təhsil alsa da dünyəvi elm və biliklərə, xüsusən klasik ədəbiyyata ciddi maraq göstərirdi. Abdullah Şaiq 16 yaşında ikən Məhəmməd Füzuli lirikasının təsiri altında qəzəllər yazmışdı. Şaiqin ilk qəzəl dəftərləri də Xorasan yoşəsində sərcilənir. O, ilk tərcümələrini də məhz bu şəhərdə, Xorasanda həyata keçirmişdi. Gənc Abdullah tərcümə etdiyi nümunələri müəllimi Mirzə Yusifə göstərər, ondan məsləhətlər alardı. 1899-cu ildə Abdullah Şaiqin ailə üzvləri Tiflisə qayıdır. Şaiq atasından bir ildə burada qalıb təhsilini başa vurmaq üçün icazə istəyir. Beləliklə Şaiq bir ildə Xorasanda qalır və 1900-cü ildə Tiflisə gedir. Xorasanla bağlı təəssüratlarını, orada sürdükləri həyatı Abdullah Şaiq sonralar xatirələrində, həyatım və mühitimdə qələm almışdır. Şaiqin xatirələri Azərbaycan memuar ədəbiyyatının ən gözəl nümunələrindəndir. Xatirələrimin müxtəlif illərdə nəşr edilmiş nüsxələri muzeyimizin fondunda qorunur.